Bakı ağır cinayətlər məhkəməsində Novxanı Sumqayıt yolunda avtomobillə qəza törədərək 4 nəfərin ölümünə səbəb olan iş adamı, 50 futbol klubunun prezidenti Elşad Kəlbəliyevin cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Hakim İlhan Mahmudovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin vəkili müdafiə çıxışı edib. Vəkil bildirib ki, Elşad Kəlbəliyev hadisəni törədərkən sərhoş olmuyub, amma istintaq materialında göstərilib ki, گویا Elşad həmin vaxt sərhoş olub. Hadisədən bir neçə saat sonra Elşad Kəlbəliyev ekspertizaya göndərilib və onun qanında spirtli maddə aşkar edilməyib. Xüsusilə nəzərə alınmalıdır ki, Kəlbəliyevdən qan və digər analizlər dərhal götürülüb. Prosesdə son söz deyən Kəlbəliyev də məhkəmədən ədalətli qərar qəbul etmək istəyib. Prosesdə təqsirləndirilən şəxsə hökm oxunub. Məhkəmənin hökmü ilə Kəlbəliyev 2 il nəqliyyat idarə etmək qadağan olunmaqla 9 il azadlıqdan məhrum edilib. Xatırladaq ki, prokuror çıxışında Kəlbəliyevin 9 il müddətini azadlıqdan məhrum edilməsi istəmişdi. Qeyd edək ki, bu il iyunun 14-də gecə saat 1-radələrində Binəqədi rayonunun Novxanı Bağlar sahəsində Abşeron rayonu sakini Kəlbəliyevin idarə etdiyi Renci Rover və Bakı şəhər sakini Murad Ziyadovun idarə etdiyi Daewoo Damas markalı avtomobillər toqquşub. Nəticədə Ziyadov və sərnişinləri, paytaxt sakinləri Kamran Əhmədov, Elman Şıxəliyev və Tovuz rayonu sakini Yunis Mürsəlov hadisə yerində ölüb. Kəlbəliyev və sərnişini Əliyevə xəstəxanada tibbi yardım göstərilib daha sonra Kəlbəliyev hadisə ilə bağlı istintaqa cəlb edilərək həbs olunub. Xatırladaq ki, Kəlbəliyev Qurtuluş 93 yaşayış kompleksinin sahibi Məhərrəm Novruzovun kürəkənidir. O, Qurtuluş 93-də satış müdiri vəzifəsində çalışıb və Əlincə futbol klubunun prezidenti olub.